Bu cür mərkəzlərin olmaması təəssüf ki, çox sayda uşaqların düzələ biləcək ümidlərini də puç eləyib. Elə Səlim kimi. Həkim deyəndə ki, düzəlməyəcək, amma yenə də qəbulandım. Hər şey qəbulanmaq lazımdır bu həyatda. Çox təəssüf ki, Səlimin uşaqlığında indiki mərkəzlər kimi mərkəzlər yox idi. Yəni, belə reabilitasiya mərkəzləri yox idi. 9 yaşınacan uşaqlara autizmda kömək etmək olar. Və mən bu yaxında bir psixoloqdan eşitdim ki, heç bir dərman müalicəsi tətbiq edilməməlidir, yalnız reabilitasiyalar. 9 yaşınacan əgər reabilitasiya olundusa, bəlkə köməklik etmək olar, yəni ki, dünyada da göstərilir. O vaxt bizim vaxtımızda yox idi. Bir şarkısın sən, ömür boyu sürəcək. Dudaqlarımdan yıllarca düşməyəcək. İndi 26 yaşı olacaq inşallah. Biz haradasa məktəbə qədər yaşda öyrəndik, haradasa 5, 6, belə. Bir yaşında Azərbaycan deyirdi, sonra yavaş-yavaş nitqi getdi. Şirin dilə salanda, asta-asta izah edəndə, amma prinsipialdır da, o da belə deyək, autist. Həm öz xarakterinə uyğun da prinsipiallıq, biraz xarakterində var, biraz da autistlərdə var. Məsəl üçün, düz yolu getdisə, o yolu getsə mütləq getməlidir. O hansısa bir nəqliyyat vasitəsinə mindisə, o yolun fərqi yoxdur, o minməlidir, yox minməlidir. Heç bir övlad ana-atanı da seçmir, yaşadığı ölkəni də seçmir, yaşayacağı taleyi də seçmir, xahiş də eləmir ki, məni dünyaya gətir. Rəhimə çox əziyyətlər çəkib, amma Rəhimənin üzündə həmişə Amerikan işgüzar təbəssümü var. Rəhimə hər günə şükür eləyir, Rəhimə hər anına şükür eləyir. Rəhimə deyir ki, əli ayağı yerindədir və Rəhimənin yaradandan ümidi kəsilmir. Atalar sözü var, deyir, dərd verən Allah çarəsini də verir. Nə qədər olan bir şey, nə qədər ağır olsa da fərq etməz. Autizmdir ya hər hansı bir hadisədir, bədbəxtlikdir, onu insan qəbullandıqda daha rahat olur. Mənim bir dənə hər zaman dediyim var ki, pozitiv düşüncə, pozitiv həyat dərsi, pozitivlik xoşbəxtliyin ən böyük açarıdır. Hər şeyi qəbullanmaq olduğu kimi, düzdür, çalışmaq lazımdır nəsə, ən axırıncı saman çöpündən belə yapışıb ki, batmamaq üçün, amma hər bir halda pozitiv olaraq həyatı qəbullanmaq və